2-ci Ağır Cinayətlər Məhkəməsində bu il martın 27-sində arvadını qətlə yetirən 1977-ci il təvəllüdlü iş adamı Mehman Süleymanova hökm oxunub. Hadisə Qoranbər rayonunun Dəli Məmmədli kəndində baş verib. Mehman Süleymanov xalası qızı 1985-ci il təvəllüdlü Əfsanə Məmmədova ilə 2003-cü ildə ailə həyatı qurub. Həmin evlilikdən onların 3 övladı dünyaya gəlib. Məhman Süleymanovun sözlərinə görə, evli olduqları müddətdə ailə daxili söz-söhbətləri olub və bu əsasən qısqançlıq zəminində baş verib. 2019-cu ilə qədər aramızda ciddi bir münaqişə olmamışdı. 2017-ci ildə əfsanə təkidlə işləmək istədiyini dedi. Həmin vaxt yeni yasamalda yaşayırdıq. Avtomobilimi satıb yaşadığımız binanın altında şirniyyat xehi açdım. Əfsanə həmin şirniyyat xehinə təxminən 1 il işlətdi, sonra bezi bağladı. O səri işlətdiyi vaxtlarda qayınımın Arvadə ilə münasibətinin olmasını bəhanə gətirib mübahisə yaradırdı. 2019-cu ildə ona mübahisələrin birində qaçı götürüb əfsanənin bədəninin müxtəlif nahiyələrindən bir neçə dəfə vurdum. Həmin fakta görə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 3 il müddətinə azadlıqdan məhrum edildi. Sonra həmin cəza 2 il sınaq müddəti ilə əvəz edildi. Əfsanə ilə barışdıq, Yeni Yasamaldakı evi satıb Masazır qəsəbəsində ev aldım. İfadəsinin davamında Mehman Süleymanov bildirib: "Baldızım, əfsanənin bacısı Nurtəkin zəng edib sexləri üçün masa hazırlamağı xahiş etmişdi. Həmin gün onların işlətdiyi şirniyyat sexinə getmişdim. Axşam evə gələndə əfsanə Nurtəkin gedin sexinə getdiyim üçün onunla münasibətim olduğunu deyib dava çıxardı. Qaynanam və digər baldızım da həmin vaxt evdə idi. Əsəbləşib evdən çıxdım, Göranboydakı ata evimə getdim, bir neçə gün orada qaldım. Bakıya qaydanda" Əfsanə yenə evdə bacılarıma maddi yardım etdiyim üçün mübahisə yaratdı. Uşaqlarım onu mənə qarşı öyrədirdi. Evdə 10 gün bir-birimizi danışdırmırdıq. Ortancıl oğlum zəng etdi ki, anası evdən gedib. 2021-ci ilin aprel ayları idi. Uşaqlar da onun yanına getdilər. Mütəyyimin sözlərinə görə Əfsanə Məmmədova evdən çıxaraq kirayədə yaşamaya başlayıb. Bakıxanov qəsəbəsində kirayədə yaşadıqları da öyrəndi. Evə qayıtmalarını deyəndə böyük oğlum bildirdi ki, qayıdacaqlar. Lakin sonra ünvanı dəyişib başqa evə köçdülər. Daha sonra əlaqə saxlamadım. Evdən getdikdən sonra Əfsanənin yaşayış tərzi, yəni Instagram sosial şəbəkəsində gəzdiyi yerlərin şəklini paylaşması, bundan başqa Nur Təkilin oğlu Həsənin sözünə görə iPhone 12 markalı telefonu işlətməsi, kürk geyinməsi, işləmədən kirayə qalması düşündükdə bu qənaətə gəlmişdim ki, yəqin ki, Əfsanə kiminləsə münasibətdədir. Buna görə də əfsanəni gördüyüm yerdə öldürmək qərarına gəlmişdim. Bunu yaxınlarının da yanında demişdim. Mehman Süleymanov ifadəsində bildirib ki, bu il martın 18-də qayınım Mehmanla birgə Ağdaş şəhərinə bacısı ilə qonaq gedib. Baldızım Nürtəkin zəng edib Bakiyə nə vaxt qaydadacağımı soruşdu. Oğlu Həsəni Göranboydan Bakiyə aparmağımı xahiş etdi. Həsəni Ağdaşa yanıma göndərdi. Sonra yenə zəng edib qızıl ləmanı da Göranboydan götürməyimi dedi. Ağdaşdan çıxanda yolda Həsən, uşaqlarımın və Əfsanənin də Dəlməmməddi kəndində olduğunu dedim. Həsənə dedim ki, anana zəng vur, qoy oğlum Nicatı da qapının ağzına çıxarsın. Ancaq Nicat buna razılaşmayıb. Dəlməmməddiyə çatanda Nurtəkin və Əfsanənin dəmir yoluna tərəf getdiklərini gördüm. Avtomobillə onların qarşısını kəsdim. Maşından düşüb Əfsanəyə yaxınlaşmaq istəyirdim. Ona veriləcək suallarım vardı. Qayınım, mehman və baldızım oğlu Həsən də yanımda idi. Əfsanə məni görən kimi əsas yola tərəf qaçmağa başladı. Land Rover-i əfsanənin ardından sürdüm. Maşınla onu vurdum. Zərbənin təsirindən o havaya uçdu və avtomobilin kapotu sonra yerə düşdü. Maşındakı bıçağı götürdüm. Əfsanənin yerdə hursuz vəziyyətdə olduğunu görüb sol tərəfinə bir neçə dəfə zərbə endirdim. Sonra yoldan keçən tanımadığım avtomobili əyləşib polisi aparmağını xahiş etdim və könüllü təslim oldum. Məhkəmənin hökmünə əsasən Mehman Süleymanov Cinayət Məcəlləsinin 120.2.4 və 120.2.9-cu maddələri ilə təqsirli bilinib. Onun barəsində 17 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilib.